Əmətlə olduğum Saatlı rayonunun Bəlik kəndi mavi yanacaqla təmin olunub. Bu münasibətlə təşkil olunan açılış mərasimində Saatlı rayon icra hakimiyyətinin başçısı Siraqətdin Cəbbarov və kənd iqtisaimatı iştirak edib. Açılış mərasimində çıxış edən rayon rəhbəri kəndə mavi yanacağın verilməsi münasibəti ilə sakinləri təbrik edib. Qeyd olunub ki, görülən bütün işlər Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin regionların inkişafına göstərdiyi diqqət və qayğının təzahürüdür. Bildirilib ki, 971 nəfər əhalisi olan Bəlik kəndi Saatlı rayonunun sadəcə 4-cü dedir ki, məviyanacaqla təmin olunur. Burada 218 abonent var. Sakinlərin fasiləsiz təbii qazla təmin olunması üçün bir pilləli qaz sistemi tətbiq edilib. Diqqətə çatdırılıb ki, hazırda rayonun Əli Hüseynli, Potbəyli və Qaraev kəndlərində də qazlaşma işləri sürətlə davam edir. Digər çıxış edənlər də regionların inkişafına göstərilən diqqət və qayğıya görə dövlət başçısına minnətdarlıqlarını ifadə etdilər. Sonda kəndə məviyanacağın verilməsi münasibəti ilə açılışı bildirən Məşəlalov landırıldı. Aytən Saçitqızı, Aydın Yavərzadə, Əmirəl Əkbər Hüseynov, saatlı